Şuşada keçirilən Xarı Bülbül Festivalı əslində Azərbaycan xalqının qələbəsinin fərqli bir formada qeyd edilməsi idi. Millət vəkili Fazil Mustafa bildirir ki, bu festivalda ən böyük uğurlardan biri xalqın vəhdətinin nümayişi oldu. Bu qələbə ona görə əldə olunub ki, ölkə prezidentinin də qeyd etdiyi, vurğuladığı şəkildə Azərbaycan xalqları bir yerdə olublar. Azərbaycan xalqları bu müharibədə hamısı bir yumruq kimi birləşərək qələbəni təmin ediblər. Bu orduda döyüşən insanlar bütün Azərbaycanın xalqlarını əhatə edən vətəndaşlarımızdır, şəhidlər də, qazilərimiz də. Ona görə də bu tədbirdə hər bir Azərbaycanda yaşayan xalqın təmsilçisinin mədəni formatda özünü təqdim eləməsi həm də onu göstərdi ki, bu xalqın içində yaşayan, bu xalqla, bu dövlətdə var olan hər bir xalqın öz dəyəri var, hər bir xalqa verilən qiymət var. Ona görə də bu həm də ermənilərə bir mesaj idi ki, siz əgər bu normal insan kimi yaşamağı düşünürsünüzsə, işğalçılıqdan əl çəkirsinizsə, vəhşilikdən, torpaqları dağıtmaqdan, binaları, məscidləri məhv etməkdən, barbarlıqdan uzaqlaşırsınızsa, bu xalqın içində normal yaşayış əldə edə bilərsiniz. Yüksək səviyyədə bu tədbirin təşkil olunması ürəyimizi açdı və bu atəşfəşanlıq da Şuşada ilk dəfə uzun illərdən sonra bayram təntənəsini qeyd etməklə Azərbaycan xalqının ruhunu dirçətdi. Millət vəkili Aqil Abbas bildirir ki, festival qayıdışın sədası idi. Biz artıq Şuşadayıq mesajı verildi. Şuşa bizim bir ən böyük mesaj oldu. Prezidentin də Xarabül festivalında orada olmağımızdakı Şuşa Azərbaycandır. Şuşa bizimdir. Bizim evimizdir. Bizim məbədimizdir. Bu bütün dünyada baxırız, izləyirlər bizi, möhkəm izləyirlər bilirsiniz. Həm də mən təəssüf gözüm orada iştirak eləmədim. Məyyən səhətimlə bağlı, problemlə bağlı. Amma özümü Şuşada hiss elədim. Elə bildim, mən də oradayım. O cəmatın için deyəm, o cıdır düzüm deyəm, o meydan deyəm. Hamısında o qədər də yüksək səviyyədə hazırlamışdılar ki, festivalı. Çox qeyri-adi peşəkarlığına hazırlamışdılar. Həm Azərbaycan çələngini göstərdilər, çox millətçiliyimizi. Yəni, hamımızın bir yerdə olmağımızı, Azərbaycanda yaşayan bütün xalqların dost və qardaş olmalarını, birlikdə o Qarabağ savaşını iştirak eləmələrini çox gözəl onu hazırlamışdılar.